Salam hörmətli izləyicilər hamınızı salamlayıram. Bu təmlak kanalında xoş gəltdik. Necəsiz? Nə var, nə yox? Hə, arxada görürsüz 2 mərtəbəli ev, avparktayıq. Avpark yaşayış kompleksində, Qırdalonda. Hörmətli izləyicilər, deməli 3 sotun içindədir evimiz. 2 mərtəbədir. Kvadratı 193 kvadratmetrdir. Altı üstü. Deməli 3 otaq yuxarıdadır, 2 otaq da aşağıda və mətbəxi. Va bu həyətidir. Operator çək görsə həyətini. 1-ci av parkdadır. Yəni giriş hissəsidir, hörmətli izləyicilər. Həyəti tam ət daşdır. Burda 2 dənə ruslar sasına deyildi buna. Hə? <laughs> hə. Pa kombis ordadır. Görürsüz. Yəni evin hər 4 tərəfinə keçmək olar. Məsafə aralıdır. Həyətin işıqlandırılması. Bu qabaqdakı ev burdadır, görürsüz, yəni kiçik deyil də. Evin hər dörd tərəfi, hamısı pəncərələr hamısı öz ərazisinə açılır. Gün işığı düşür, ərazi tam yaşayışlıdır. Hə, nə deyim daha? Qaz, su, işıq daimi, kanalizasiya mərkəzi. Burdan da çıxırsınız gəzə-gəzə gedib düşürsüz av parkın, yəni özünün parkına. Elə bir bulvardasınız. Dincəlirsiniz kafe, çayxana, Nə bilim, məktəb, liцей, aptek, hər şey var yanında. Bu da palmasıdır. Arxada bir dənə bilən apçayka var burada. Əslində çox xoşum gəldi apçaykaya da. Cəda <laughs> gəlməyinə gəlmişik. Gəl bura. Cəpsnə onu da çək. Hörmətli izləyicilər, deməli evimizin qiymətini deyəcəm. Otaqlarla tanış olacaq indi. Vaq oturub orada evi qoruyur həyəti. Bəli. Yaylı oturur sıfırda, qəşəng bir dənə stolsuq qoyulsuz, manqaldı ordadadır. Evin qiymətini deyəcəm, otaqlarla tanış olaq. İndi baxırsınız belə ki, hə. Ola bilər görürsüz, indi açığı nə gizlədəy də. Fasad görünüşü biraz, yəni emussiyası zadı tökülübdür də. Ha da sizdən asıldı. Bir dənə emussiya alsaz vurursuz yəni məsəl üçün belə deyək. Bir dənə fırada ora. Bir dənə ora fırada. Baq, görürsüzlər mətdizlər. Kabançik daşına üzləlibdi. Qəşə Görsənə qəşəng görsənir. Bir dəhə bunu da beləcə kabançik daşına üzlətsəz ya istəyisiz ağlayla üzə tamam evin vidini dəyişdirəcək. Yəni belə indi baxmayın, düzdür. Yağış vurub, nəm, ay musiya tökülü və sair və ilə axır. Padvalı, burada da padvalı, kladovkası. Nə istəsəsə yığa bilərsiz. Piləkən ağlay, daşla üzlənilibdi. Evimizin sənədi, belə deyək də, ha, sənədi, sənədi. Sənədi evimizin. Deməli, afın müqaviləsidir. Yəni alqı-satqı Adanada keçəcəyik, bəssalam. İndi ev sahibi ilə danışarsınız başqa məsələlərə görə. Eee, evimizin start e, belə də son qiyməti 140 min manat. 140 min. Dədim qiymətini. kvadratını, dədim sotunu da dedim. E, Neynə, keçək ev otaqlarla tanış olaq. Gəl. Kim alırsa Allah xeyr versin. Ay, mə tez-tezdir. Kirish hissəsindəyik. İsti döşəmədir bura. Eee, koridor hissəsi isti döşəmədir. Gəl bu qonaq otağına tanış olaq birinci. Bax, belə bir geniş qonaq otağı var. Normal ölçüdədir, yəni balaca deyil. Ha, hə, çəkirsən, çək. İstilik sistemi, kombini, kombini göstərdim sizə. Bu da yataq otağıdır birinci mərtəbədə. İki otaqdır da gördünüz. 2 otaq aşağıda, 3 otaq da yuxarıdadır. Ev sahibi evi ki belə deyək, yuxarıdakı 3 otaqdan istifadə eləmir. Burada da ayrıcadır. Bu hamamıdır? Hamamıdır? Bu da həmdə izləyəcəksizlər ayaq yolu. Hah, hə, birinci məhd. Bir dənə daldı indi mətbəxi ilə sizi tanış eləyim. Sizsiz, gəla operator bura gəl mətbəxlə tanış eləyək. Üməttə izləyicilər, bu da geniş mətbəxidir. Mətbəx təbii ki, qalacaq evin içində, düzdür? Mətbəxi, kombisi qalacaq evin içində. İndi qalan şeydə belə deyəydi, bəlkə ev sahibi ilə danışdınız, pulun verdiniz, bəlkə saxladı bəzi şey. Yəni o da danışıqda asıldı. Gənə özünüz -öz gəlib danışırsız belə evin qiyməti mətbəx belə kombini 140 min. Hə, mətbəxi genişdir. indi də qalxaq ikinci mərtəbəyə. Gəl. Plekan da istip oldu? He? Yox. <laughs> Və isti gəldim axı ona görə. Hə, düzdür, düzdür. Perilası yoxdur hörmətli izləyici, razıyam sizinlə. Bu vəziyyətdə satılır. Yəni perilanı özünüz qoydur açırsız. Qaldaq ikinci mərtəbəyə. Gəl bura. Bura səhv eləmirəm siz, sanuzuldur. Yəni bax var sanuzul. Aksara qalıb, bir də qapı da belədir. Bu otaq təmirlidir. Bir dənə divarı qalıbdı. Aboy, polu laminatdır. Hə. Bu otaqla tanış olduq. Hə, burda nəticəsiz belə boş boş belə bir ərazi və kladovka kimi, belə deyə də şkafsvan yer düzəlib. Bura artıq əşyalarınızı qoya bilərsiniz. Operator ehtiyatlı olu xlasın. Bu ikinci otaqdır. Bu da geniş otaqdır, görürsüz. Hah. Hə, Laminat, qalır aboyn vurulması və emussiya. Baxaq sizə də, sizə asılı. Yəni zəng verin, gəlin görüşək, görsədək sizə. Burdan eyvana Ah, buradan eyvan. Eyvanın da çəkik balkonu. Ha, hə, bu da 3-cü otaqdır, hörmətli izləyicilər, 2-ci mərtəbədəki 3-cü otaq. Bu ev sahibi yəni istifadə etmir də yuxarıdan, aşağıyı da kifayətlər. Ona görə də heç maraqlı olmayıb ki, yəni aboyaz atırsın və sair və ilahi. Belə dedibsə qiyməti 140 mi? Bir dənə pauza ver, şey aşağı. Hey. Həqiqətli zərg. Hə, e, görürsüz nə qəşəv açaqdır. E, Əla, krossavitsadır. Vəcəm evimizi çəkdim, göstərdim. Bir də yəni danların deyib 3 sot, 193 kvadrat, 2 mərtəbə, 5 e, otaq və mətbəx evin içində əşya dedim yəni kombisi mətbəx mebeli qalacaq sənədi afın müqaviləsi belə zəng eləyin gəlin baxın ev sahibinə danışın vəssalam bu günə bu qədər sağ olun minnətdaram